Sabahınız xeyir olsun. İnsan necə birdən-birə varlana bilər? Bu maraqlı sualla Bakı sakinlərinə yaxınlaşacaq. Ani şəkildə inanmıram. Məncə investisiya eləyərsən və yaxud da yatırım, belə desək, iş, belə də yəni varlana bilərlər. Hər hansı bir işə, fərqli bir işlərə yatırım eləməklə, amma düzgün qaydada yatırımda, düzgün yatırım eləməklə çox böyük gəlir əldə edə bilmək mümkündür. Qanunsuz yollara əl atsın. Jackpot qazanaraq. Lotereya? Bəli, lotereya qazanaraq. Birdən-birə ümumiyyətlə varlanmaq mümkün deyil. Amma asan varlanmaq yollarından biri iqtisadçılar hesab edirlər ki, bu ticarətdir, yəni alverdir. Məsələn, lotereya ola bilər, böyük bir uduş ola bilər. Başqa bir yol mən fikirləşmirəm ki, yəni birdən-birə kimsə varlana bilsin də həmin dəqiqə. İqtisadi sahədən elə də maraqlanmadığıma görə daha çox mən mənəvi varlığa, mənəvi cəhətdən varlanmağa üstünlük verirəm. O baxımdan cavab verə bilərəm ki, yalnız kitab oxumaqla. Təsəvvür edə bilmirəm ki, insan birdən-birə varlanır. Mən bilirəm, o adam gərək beyni yaxşı işləyək, il gərək cibində yaxşı pul ola. Məncə mümkün deyil, amma maksimum latara yayıram. Kriptovalyuta. Biznes aça bilər, birdən-birə yatırım eləyə bilər məsəl üçün. Hansısa varlıq qohumundan ya da babasından, atasından miras qala bilərdi ona.